Ukrayna tərəfi Rusiyaya məxsus 4 silah ambarını məhv edib. Bununla yanaşı Rusiya ordusunun 58 hərbi qulluqçusu, 2 haubitsa, 3 zirehli texnikası və 12 avtomobil sıradan çıxarılıb. Rusiya qoşunları isə Ukraynanın Xarkov şəhərini İskəndər raketi ilə vurub. Bundan əlavə digər yaşayış məntəqələri də atəşə məruz qalıb. Ukrayna prezidenti Volodimir Zelenski növbəti video müraciəti zamanı ölkəsinə yalnız müasir və güclü silahların lazım olduğunu bildirib. Yeri gəlmişkən Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden Səudiyyə Ərəbistanına səfər edəcəyini açıqlayıb, o səfərin məramını Ukraynadakı vəziyyətlə əlaqələndirib.